İyunun 11-dən 14-ə dək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin əsəcəyi 15-18, yarımadanın bəzi yerlərində arabir 20-sək güclənəcəyi gözlənilir. Yeni Avazkom xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Belə ki, iyunun 14-nə dək Azərbaycanın əsasən şimal və qərb rayonlarında qeyri-sabit hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, fasilələrlə yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir 18-23 müstəq güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.